Xəbər verdiyimiz kimi, Prezident İlham Əliyev Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının Azərbaycan bayrağı ordeni ve vətən uğrunda medalı ile təltif edilməsi haqqında sərəncamlar imzalayıb. Təltif olunanlar arasında generallar da var. Azərbaycan bayrağı ordeni ile təltif olunan generallar: General-Leytenant Heydər Piriyev. Heydər Piriyev 1991-ci ildən Azərbaycan Silahlı Qüvvələrində xidmət edir. 1992-1994-cü illərdə Qarabağ uğrunda gedən döyüşlərdə iştirak edib. 2002-2009-cu illərdə Heydər Əliyev adına Ali Hərbi Məktəbin rəisi, 2009-2013-cü illərdə Naxçıvan Muxtar Respublikasında Ordu Korpusunun qərargah rəisi vəzifələrində xidmət edib. Ona 2014-cü ilin iyununda general-leytenant Ali Hərbi rütbəsi verilib və Silahlı Qüvvələrin Hərbi Akademiyasının rəisi təyin edilib.